Qənimət bəy, NATO-nun yekun sənədində hədəf göstərilən avtoritar rejimlərin ad-bad müəyyənləşdirilməsi əlbəttə ki, yeni bir mərhələdir. Təbii ki, ilk növbədə hədəf Rusiyadır. Rusiyanı NATO özü üçün uzun müddətli təhlükə kimi görür. Eyni zamanda demək olar ki, birinci dəfə idi ki, Çin rəsmi qaydada NATO tərəfindən ittiham olundu ki, Rusiyanın hərbi texniki baxımından dəstəklənməsində rol alır, Rusiyanı ayaqda saxlayan dövlətlərdən biridir. Yəni, burada fərq qoyuldu. Əlbəttə ki, hədəf kimi göstərildi Rusiyadan sonra Belarus və deməli, İran, Şimali Koreya. Bunlar deməli, hərbi yardımda ittiham olunurlar. Amma Çin hərbi texniki, daha çox deməli, silah istehsalına yardım edir. Lazım olan ehtiyat hissələri ilə Rusiyanı təchiz edir. Və bu dövlətlərin adı rəsmi sənədə salındı. Və onların hamısı artıq NATO üçün hədəf kimi göstərildi. Bax, bu çox ciddi məsələ idi. Və NATO, 32 dövlətin hərbi ittifaqı, həmin bu avtoritar rejimləri özünün hədəfi elan elədi. Və eyni zamanda, çox açıq şəkildə, yekun sənəddə vurguladılar ki, dünyadakı məhz avtoritar rejimlər dünya düzənini dağıtmaq istəyir. Baxın, bu çox önəmliydi, nəyə görə? Çünki, baxın, Rusiyanın Ukraynaya bu işğalçı müharibəsi başlayan ilk gündən biz nə deyirik, hörmətli izləyicilərimizə? Deyirik ki, buna sadəcə Rusiyanın Ukraynaya işğalçılıq müharibəsi kimi, torpaq davası kimi baxmaq lazım deyil. Rusiya başda olmaqla avtoritar rejimlərin dünyadakı mövcud qaydaları ayaqlamaq və yeni qayda, cəngəlliş qaydaları, güclünün hüququ, güclü gücsüzü əssin, məhv eləsən hüququ yaratmaqdan ötürü başlatdığı bir savaşdır. Və indi bu NATO səviyyəsində etiraf olundu. NATO etiraf elədi ki, bugün dünya düzəninə təhlükə avtoritar rejimlərdən gəlir. Birinci dəfədir ki, bəşər tarixində dünya iki qütbə bölünür və tərəflərin biri demokratik, xalq tərəfindən seçilənlər, demokratik institutlarla idarə olunanlar, digəri isə məhz avtoritar rejimlərdir. Baxın, bundan əvvəlki iki dünya savaşında belə bölgə olmuyor. Məsələn, faşizmə qarşı yaranmış blokda komunist Stalin Sovet İttifaqı ilə demokratik ABŞ, Böyük Britaniya bir yerdə idi. Amma birinci dəfədir ki, indi dünyanın demokratik qüvvələri istisnasız olaraq sıralarına heç bir qeyri-demokratik ölkəni almayıblar, birləşiblər və hədəf də yalnız və yalnız avtoritar rejimlərdir və bunu bütün dünyaya bəyan edirlər ki, avtoritar rejimlər təkcə öz xalqlarına pislik etmirlər, təkcə öz xalqlarının hüquqlarını məhdudlaşdırıb əmlaklarını dağıtmırlar. Eyni zamanda bəşəriyyətə problem yaradırlar. Onlar dünya düzəninə problem yaradırlar. Və bunun NATO-nun yekun sənədində bəyan edilməsi əlbəttə ki, dünyanın bundan sonrasını təsəvvür eləməyə xeyli imkan yaradır. Və əlbəttə ki, sizin də xatırlatdığınız kimi, çox təəssüf ki, həmin avtoritar rejimlər də yatmayıblar. Onlar da alternativlər barədə düşünürlər. Və Rusiyanın təşəbbüsü ilə məhz həmin günlərdə, NATO sammitinin getdiyi günlərdə Peterburqda BRICS-in parlament forumu keçirildi. İndi əslində bu BRICS-də üzv olan ölkələrin birisi istisna olmaqla onların heç parlamenti də yoxdur. Necə Azərbaycan parlamentini bir nəfər seçir, eləcə də deməli həmin ölkələrin çoxunda, dediyim kimi, bir iki istisna var orada, Hindistan kimi, məsələn Hindistanda demokratiya var əlbəttə ki, bu yaxınlarda çox rəqabətli bir seçki keçiriblər. İndi o barədə bir neçə kəlmə izah edirəm ki, Hindistan niyə orada var? Və bir neçə başqa ölkələr də var ki, demokratikdirlər, amma əsasən BRICS qeyri-demokratik ölkələrdir və onların parlament forumu keçirilirdi ki, alternativlik görüntüsü yaratsınlar. Və Putinin çıxışında çox açıq şəkildə buna cəhd vardı ki, BRICS-i həmin o qərb birliyinə qarşı, ənənəvi dünya düzəninə qarşı qoysun və cüya indi bunlar BRICS üzvü olan dövlətlər bir-birinə söykənərək, bir-birinə kömək eləyərək nə eləyəcəklər? Alternativ yaradacaqlar. Və mən hesab edirəm ki, əlbəttə ki, bu işin elə bir ciddi bir perspektivi ola bilməz. Niyə görə ola bilməz? Bu barədə iki kəlmə vurğulayım mən. Birincisi ona görə ki, BRICS özü həm fikirlərdən ibarət deyil. BRICS-də olan ölkələr, baxın, nə qədər fərqlidirlər. Orada, məsələn, Cənubi Afrika Respublikası var, demokratik ölkədir. Sadəcə orada ona görə var ki, o keçmiş müstəmləkə yaddaşı hələ də var. Və
Rusiyanı keçmiş Sovet İttifaqının varisi kimi qəbul edirlər və müəyyən tarixi əlaqələri var. Onlar apartheidlə mübarizə aparanda Sovet İttifaqı da öz maraqlarına görə həmin o Afrika Milli Konqresinə Nelson Mandela'nın rəhbərliyi elədiyi konqresə müəyyən bir dəstək verirdi. Təqribən oxşar vəziyyət Hindistanla da var. Braziliya ümumiyyətlə demokratik ölkədir, amma onların da belə bir ambisiyası var ki, qlobal cənub deyilən yeni inkişaf etməkdə olan ölkələr dünyada daha böyük söz sahibi olsunlar. Mən biraz bundan əvvəlki müsahibələrin birində danışmışdım ki, əslində dünyanın o qərb bloku, demokratik ölkələr də buna çarə axtarırlar ki, məsələn, bəlkə böyük yeddiliyi Hindistan və Braziliyanın hesabına böyütməklə həmin bu yeni reallıqları nəzərə alsınlar. Amma Hindistan və Braziliya demokratik ölkələrdir və günəşin altında belə deyək, obrazı desək, daha böyük yer istəyirlər. Səslərinin daha eşidilməsini istəyirlər. Onlar da həmin o qlobal cənubun, yəni yeni böyüməkdə olan dövlətlərin səsinin daha gür gəlməsindən ötürü bunu bir platforma kimi istifadə edirlər. Üstəlik, Hindistan bu prosesdə ona görə həm də yaxından iştirak edir ki, onlar bu platformanın Çinin əlində, Çinin hegemonluğunda bir qüvvəyə çevrilməsinin qarşısını almaq istəyirlər. Bilirsiniz ki, Hindistanla Çinin arasında çox böyük rəqabət var. Yəni, onların arasındakı rəqabət o qədər güclüdür ki, o rəqabəti aradan qaldırmaq imkanı yoxdur. Və yeri gəlmişkən, Rusiya Çinlə nə qədər yaxın olsa da, amma Hindistanla da yaxın olmağa çalışır və Hindistan da çalışır ki, o prosesin qabağını alsın ki, Rusiya ilə Çin birləşməsin və bunu özünə görə təhlükə görür. Baxmayaraq ki, Hindistan son illərdə artıq ABŞ-ın Sakit Okeandakı müttəfiqlərindən birinə çevrilib. Çünki vurguladığım kimi Çin ilə problem var. Mən çox uzaqda getmək istəmirəm bu mövzuları təhlil edən zaman nəyi vurgulamaq istəyirəm? BRICS NATO ilə, böyük yeddiliklə, Avropa Birliyi ilə müqayisə oluna bilməz. Vahid ideologiya yox orada. Vahid dəyərlər sistemi yox orada, vahid maraqlar yox orada. Sadəcə orada, belə deyək, dünya düzəninə meydan oxumaq istəyən avtoritar rejimlərlə özünü saydırmaq istəyən, yeni inkişaf etməkdə olan ölkələrin maraqları üst-üstə düşüb. Və onların hamısını yığışıblar orada alternativ güc müstəvisi kimi özlərini göstərmək istəyirlər. Ona görə də hesab edirəm ki, bu BRICS-in parlament assambliyası da, özü də NATO-ya alternativ ola bilməz. Eyni zamanda həmin bu avtoritar rejimlərin klubu sonsuza qədər böyüyə bilməz. Çünki həmin o klubda olan dövlətlərin bir çoxu eyni zamanda qərbədə yaxşı münasibətlərdədir. Məsələn, Misir də var orada. Amma Misir Amerika Birləşmiş Ştatlarından ən böyük hərbi yardım alan ölkələrdən biridir. Hindistan haqqında danışdıq ki, belə deyək, regionda ABŞ-ın əsas hərbi müttəfiqlərindən biridir. Yəni onun üzərində, həmin o BRICS-in üzərində NATO-ya alternativ qurmaq mümkün deyil. Sadəcə Putin, Çin rəhbərliyi, digər avtoritar rejimlərə təsəllü üçün bundan istifadə edir və öz daxili auditoriyalar üçün bundan istifadə edir ki, tez-tez statistika paylaşırlar. BRICS-in ümumi daxili məhsulu bu qədər oldu, BRICS-də ticarət bu qədər artdı. Amma bu bir blok deyil və bu blok olmayacaq. Ona görə də Azərbaycandakı rejimin havadarları da bundan çox ruhlanmasınlar. BRICS-dən bugünkü dünya düzənini müəyyənləşdirən həmin o indiyə qədərki ənənəvi beynəlxalq quruluşlara alternativ çıxmayacaq.